Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövcud vəziyyət dəyişməlidir. Bu fikirləri Əlcəzairin Azərbaycandakı müvəqqəti işlər vəkili Abbes Ben Musat CBC-yə eksklüziv müsahibəsində deyib. Bildirib ki, bu Əlcəzair üçün də ağırlı məsələdir. Düşünürəm ki, danışıqlar ən yaxşı həll yoludur. Lakin çalışmaq lazımdır ki, problemin həlli ilə bağlı müəyyən irəliləyişlərə nail olunsun. Mövcud vəziyyət dəyişməlidir. Əks halda qarşı tərəf vaxt qazanır. Bu isə məsələnin həllinin uzanmasına səbəb olur. Ona görə beynəlxalq təzyiqlər də olmaqla danışıqlar aparılmalı və problemdən çıxış yolları tapılmalıdır. Azərbaycanla əlaqələrə böyük önəm verdiklərini qeyd edən Əlcəzairli diplomatın sözlərinə görə, əməkdaşlığın genişləndirilməsi üçün ciddi potensial mövcuddur. Bu potensialdan istifadə məqsədi ilə yaxın zamanlarda Əlcəzairin enerji, iqtisadiyyat və mədəniyyət nazirlərinin Azərbaycana səfəri gözlənilir. İki ölkə arasında mədəniyyət sahəsində iki tərəfli saziş imzalanacaq. Gündəmdə olan digər məsələ birbaşa hava əlaqəsinin açılmasıdır. Diplomat bildirir ki, bu, Azərbaycan və Əlcəzair arasında iki tərəfli münasibətləri təşviq etməklə yanaşı, turizmin inkişafına da dəyərli töhfə verəcək. Hər iki ölkə bu təşəbbüsə müsbət yanaşır və tezliklə bu istiqamətdə danışıqlar başlayacaq. Diplomatın sözlərinə görə, hətta gələn ilin sonuna qədər birbaşa hava əlaqəsinin açılması mümkündür. The bilateral relationship between the two countries is going, Ölkələrimiz arasında iki tərəfli münasibətlər yaxşı inkişaf edir. Lakin biz istənilən sayədə faydalı əməkdaşlığa nail olmaq üçün gərək onun hüquqi bazasını hazırlayaq. Ötən il Azərbaycanın Ədliyyə Naziri Əlcəzairdə səfərdə olub. Bu ilin iyun ayında isə Əlcəzairin Ədliyyə Naziri Azərbaycana səfər edib. Bununla yanaşı deməliyəm ki, bizim çoxtərəfli səviyyədə də çox yaxşı münasibətlərimiz mövcuddur. Belə ki, biz Azərbaycanla qoşulma mərəkatı, Birləşmiş Millətlər və İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində çox faydalı əməkdaşlıq edirik. Buna görə də iki tərəfli və çoxtərəfli səviyyədə münasibətlərimizin yaxşı olduğunu demək olar. Əlcəzair və Azərbaycan arasında diplomatik münasibətlər 1994-cü ildə yaradılıb. Əlcəzairin Bakıdakı diplomatik missiyası 2015-ci ildən fəaliyyət göstərir. Bu ilin iyununda isə Əlcəzairin Ədliyyə Nazirinin Bakıya səfəri zamanı iki ölkə arasında ilk hökumətlərarası müqavilə, ekstradisiya ilə bağlı saziş imzalanıb. Vəfa Şəhlayı, Türbət Bağırova, Feyruz Rəhimov, CBC.